Azərbaycan Respublikası Ölçənin pensiya sisteminin daralmasında əsaslı islahatlar və təcərrübləştirmələr üzərində işlər 2006-cı ildən etibarən başlayıb. Azərbaycan Respublikasında pensiya islahatı konsepsiyasının reallaşdırılması 2006 və 2009-cu illərdə tətbiq olunan yeni əmək pensiyaları sistemi, ölçədə sığorta öhdəliklərinin fərdi çotunun qurulması və yığım pensiya sisteminin tətbiqinə nail olmaqla sosial müdafiə sisteminin uzunmüddətli maliyyə təminatının əsasını qoyub. Çilləcün pensiya yaşı 2012-2012-ci illərdə hər il 0.1 artmaqla 62-dən 63-ə, qadınlar üçün isə 2015-ci -2015 ilədək hər il 0.1 artmaqla 57-dən 60-a qaldırılıb. Əmək pensiyası almaq üçün tələb olunan 5 illik sığorta stajı 12-də artırılıb. Maraqlıdır, şöyrəsə mövcud qanunvericilikdə pensiya yaşına çatıb, lakin pensiya almaq üçün tələb olunan stajı və ya digər lazımi tələbləri tamlaya bilməyən şəxslər üçün hər hansısa bir yardım növü var. Publika.az xəbər verir ki, bu barədə hüquqşünas Turan Abdullazadə referans.az xəلاصmasında bildirib ki, bəcə yaşa çatan əmək pensiyası hüququ olmayan qadınlar və kişilər yaşa görə sosial müavinət ala bilərlər. Əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanunu ilə müəyyən edilmiş yaş həddinə çatmış, əmək qabiliyyətini yoxlayan şəxslərin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə yaşa görə sosial müavinət ala bilərlər. Bu müavinətin məbləği 220 manatdır. Əmək pensiyələri haqqında Azərbaycan Respublikası Qanununa əsasən 2023-cü il 1 yanvar tarixindən kişilər üçün pensiya yaşı 65, qadınlar üçün hazırda 63 yaş 6 aydır. Hüquqşünas bildirib ki, bu yaşa çatan əmək pensiyası hüququ olmayan qadınlar və kişilər yaşa görə sosial müavinət ala bilərlər. Onun sözlərinə görə bəzi şəxslərin isə sosial müavinəti yaşaddı 5 il azaldılmaqla təyin edilir. Beş və daha çox uşaq doğub, övladlığına və ya qəyyumluğa götürüb onları 8 yaşınadək tərbiyə etmiş və böyütmüş qadınlara vərliyi müəyyən etmiş, uşağı 8 yaşadək tərbiyə etmiş analara verilir. Ana vəfat etdiyinə və ya anayla niqahı xitam verildiyinə, yaxud ana-valdeynini hüququndan məhrum edildiyinə görə beş və daha çox uşağı növbəti nigah bağlamadan təkbaşına 8 yaşınadək böyüdən ataların, həbələ beş və daha çox uşağı övladlığa götürüb təkbaşına 8 yaşınadək böyüdən ataların həmçinin 5 və daha çox uşağı 8 yaşından böyüdən qəyyumçülərə, yəni bu kateqoriyadan olan şəxslərin pensiya yaşına çatmasına 5 il qalmış, daha öncədən yaşa görə sosial müavinət almaq hüquqları var deyə Turan Abdullazadə də qeyd edib.